Azərbaycanda elektron diplom Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarına uyğun olaraq təqdim edilir. 2025-ci il 7 yanvar tarixli bir nömrəli qərara əsasən təhsil haqqında dövlət sənədlərinin tam elektron formatda verilməsi yeni qaydalardan təsdiqlənib. Bu yenilik məzun sənədlərinin verilməsi prosesinin rəqəmsallaşdırılmasına, vətəndaşların diplomlarının elektron çıxışın təmin edilməsinə və diplomların həqiqiliyinin operativ şəkildə yoxlanılmasına xidmət edir. Hazırda Azərbaycan Respublikasında, o cümlədən Naxçıvanda fəaliyyət göstərən 78 peşə təhsili müəssisəsində elektron diplomların verilməsi prosesinə başlanılıb. Məzun qiymətlərinin, o cümlədən zəruri sənədlərin daxil edilməsindən sonra digər məzunlarımız da elektron diplomu əldə edəcəklər. Peşə təhsilini bitirən məzunlara artıq kağız yox, elektron diplom veriləcək. Elektron diplom kağız sənədə bərabər tutulur. Bu sənəd məzunun peşə ixtisası üzrə əmək fəaliyyətinə başlaması və ya təhsilin növbəti pilləsinə davam etməsi üçün hüquqi əsasdır. Peşə təhsili üzrə ilk elektron diplom alan şəxs isə Aygün Həsənlidir. Bura ilk gəldiyim qapıdan ilk girdiyim gündən buranın atmosferi çox xoş gəldi mənə. İlk növbədə professional müəllimlərin yanaşması, müəllim heyəti, tələbə heyəti çox cana yaxın, mehriban və öz işlərində çox professional insanlardır. Çox sevindim, çox həyatımızı demək olar ki, daha da rahatlaşdıran bir addım oldu. Çox gözəl bir qərardır mənə görə. Mənə görə sənədlərimizin itməməsi üçün, zərər görməməsi üçün çox yaxşı bir vasitədir və hər an diplomumu görmək üçün gedib sənədlər olan yeri qarışdırmayacağam. Təbii ki, rahatlıqla telefonumuzda əldə edə biləcəyik bunu. Qeyd edək ki, bu vaxtadək verilən peşə təhsili sənədləri, o cümlədən diplomlar, sertifikatlar da öz qüvvəsini saxlayır. Elektron diplom isə bu sənədlərin rəqəmsal hüquqi varisidir.